Salam değerli dostlar, Kural Televiziyasından, Əvvəl Zeynalın kanalından hər birinizi salamlayıram. Bugün bir neçə tarixi hadisə baş verib yaxud verməkdədir. Gündəm də çox zəngindir. Bu baxımdan sizə yenə də informasiya dolu, informativ məlumatlar verməyə çalışacaq. Qonağımız da ənənəvi qonaqdır. Demokratik Dəyişim Partiyasının sədri Əli Mustafadır. Əli bəy, xoş gördük. Xoş gördük, Səbu bəy. Mən istəyərdim ilk öncə... Prezidentin Laçına gedərkən mayın 28-də orada elədiyi bir çıxışa toxunaq. Orada yəqin ki izləmisiniz. Orada çox məsələlərə toxundu və orada Qarabağ əhalisinə də müraciət elədi. Hətta separatçılara da. Yəni Azərbaycana tabi olarsınızsa, təslim olarsınızsa böyük amnistiya vəd elədi. Bunun nə kimi nəticəsi ola bilər? Təbiyyətiniz üçün təşəkkür edirəm, Səbu bəy. Dəyərli izləyicilərimi salamlayıram. Siz qeyd elədiniz ki, bugün tarixi gündür. Öncə onu qeyd edək ki, bugün uşaqların beynəlxalq müdafiəsi günüdür. Bu BMT-nin təşəbbüsü ilə bugün yaranıb və qeyd edilməkdədir. Biz bu günləri hər il çalışırıq ki, uşaq hüquqlarına həsr edək, uşaqların qayğıları ilə uşaqların deyək ki, sosial məsələlərinə daha çox cəmiyyətin rəsmi dairələrin diqqətini cəlb edək. Bu baxımdan məncə doğru olar ki, öncə uşaqlarla bağlı qısaca bəzi şeyləri deyək, bəzi fikirlərimizi bölüşək. Əvvəla uşaqları təbrik edirik. Biz Azərbaycan uşaqlarının, yəni Azərbaycan vətəndaşlarının, övladlarının da haqqı var ki, bu gündən sevinsinlər, bu gün fərəh duysunlar. Bu gün onların da bu və ya digər qayğılarına qalınsın. Əlbəttə, biz bilirik ki, dünyada bu gün, ümumiyyətlə, dünyanın əhəmiyyətli bir hissəsində sosial proqramlar var, xüsusilə uşaqların hüquqları ilə bağlı. Bu Avropada, Amerikada daha çox diqqəti cəlb edir. Amma mən çox istəyərdim ki, Azərbaycan uşaqları da sevinsin. Azərbaycan uşaqlarının da sosial məsələləri daim dövlətin diqqətində olsun. Mən istəyərdim ki, uşaqlara münasibətdə cəmiyyətimiz də fərqli olsun. Yəni, biz deyirik, zaman-zaman deyirik ki, uşaqlar bizim gələcəyimizdir. Ancaq bu yalnız sözdən ibarət olmamalıdır. Əslində, uşaqlara cəmiyyətin də, dövlətin də diqqəti, qayğısı, yanaşması tamamilə fərqli olmalıdır. Və bu fərq ilk öncə nədə özünü göstərməlidir? Mən düşünürəm ki, uşaq pulunda məsələn. O cümlədən, bəli, o cümlədən uşaqların ən azı valideynlərin heç də hamısının uşaqların qayğısına qalmaq, uşaqları istədiyi kimi yedirtmək, içirtmək, geydirmək, gəzdirmək imkanları olmur. Bəzən işi ilə bağlı, maddi vəziyyəti ilə bağlı. Ümumiyyətlə, mən bir şey deyim ki, uşaq yalnız ailənin himayəsində, yalnız ailənin qayğısı ilə əhatə olunmalı deyil. Uşaq həm də dövlətin də bu uşaqlar. Biz 18 yaşına çatanda bu uşaqlar hərbi mükəlləfiyyətlə olurlar, vətəni müdafiə edirlər, dövlətin, millətin, ölkənin, vətənin müdafiəsində yaxud da bütün məsələlərində üzərlərinə düşən hər bir şeyi edirlər. Yəni, onların bir vəzifələri var. Amma bu vəzifələri olan bu uşaqların hüquqları da olmalıdır, bunların təminatları da olmalıdır. Yəni, mən hesab edirəm ki, Azərbaycan dövləti nəhayət uşaqların problemlərini yalnız ailələrin üzərinə yıxmalı deyil. Nəhayət dövlət də öz çiynini bu yükün altına qoymalıdır. Uşaqların dövlət tərəfindən təminatları, gerçək təminatları və gerçək belə deyək, sosial yardımlar, yəni məzmunu olan, mahiyyəti olan, ümumiyyətlə uşağa dəstək olan gerçək sosial layihələrin, projelərin olması həyata keçirilməlidir. Konkret olaraq, bəli, uşaqlar həm maddi, həm mənəvi dəstək almalıdırlar, həm də dövlətdən dəstək almalıdırlar. Mən demirəm ki, uşaqlarımız qayğısız böyüsün. Amma mən deyirəm ki, uşaqlarımız ehtiyac və sıxıntı ilə böyüməsin. Mən istəyirəm ki, uşaqlarımız aclıq çəkməsin. Mən istəyirəm ki, uşaqlarımız, yəni, çünki uşağın öz dünyası var. O, bəzən istədiyi bir şeyi yeməyəndə, istədiyi bir şeyi görməyəndə, onun üçün, bəli, bir sıxıntıya çevrilir, bir kompleksə çevrilir, bəli, bir zədiyə çevrilir. Biz nəhayət sözdən, şuarçılıqdan filandan gerçək əməllərə, deyək ki, çönməliyik, gəlməliyik. Qısası, Azərbaycan da yaşayan uşaqların qayğısına dövlət qalmalıdır. Onlara hər cür maddi və mənəvi dəstək olmalıdır. Mən düşünürəm ki, bugün, yəni bugünün qəhrəman uşaqlardır. Ona görə də biz uşaqlara diqqətimizi
Hər zamankindən daha da artıq etməliyik və bu diqqət və qayğı real məzmun və mahiyyət daşımalıdır. Ölkədəki vəziyyət, dünyadakı vəziyyət, dəki Laçında olan çıxışla bağlı, Qarabağdakı vəziyyətlə bağlı, əlbəttə ölkədə biz bilirik ki, kifayət qədər hadisələr var. Xüsusilə Qarabağda bu separatçı rejimin demək olar ki, davamlı olaraq çabaları var, çalışmaları var. Bəzən xüsusilə Arayik, yəni o rejimin başçısının Artunyanın bəzən görürük hədələri ilə rastlaşırıq. Bəzən o Moskvanın oradakı təmsilçisinin Vardanyanın bəzi deyək ki, təhdidləri ilə üzləşirik. Və digərlərinin də Mirzəyanın da hətta bu günlərdə orada atışma olubdu onların öz arasında problemlər onlarla rastlaşır. Qısası Qarabağ və onun ətrafında olan hadisələr cəmiyyəti ölkəni darıxmağa qoymur. Eyni zamanda problem ondan ibarətdir ki biz düşünürük ki bir formada Ermənistanla münasibətləri səhmana salaq. Bir formada Qarabağda Azərbaycanın yurisdiksiyasını təmin edək. Amma biz gerçəkləri də nəzərə almalıyıq. Gerçəklər ondan ibarətdir ki, heç də qarşı tərəf belə düşünmür. Heç də qarşı tərəf erməni, Qarabağda yaşayan ermənilər, xüsusilə o legionerlər, yəni başqa dövlətlərin təmsilçiləri davamlı olaraq Azərbaycan və Qarabağ ermənləri arasında bir münaqişə yaratmağa çalışırlar. Amma baxın, indi Paşinyan da deyir, digər dövlətlərin rəhbərləri də deyir ki, Azərbaycan-Ermənistan münasibətləri düzəlsin. Amma Azərbaycan Qarabağda yaşayan ermənilərin hüquqlarını, təhlükəsizlik məsələlərini təmin etsin. Gəlin, deyir o, İmam üçün ağırlığında yer üçün alınmaq lazımdır. Azərbaycan hökuməti əslində dəfələrlə, səhv etməmişsə, ən az bir iki dəfə təşəbbüs edib ki, bu Qarabağdakı icma ilə görüşsün. İcma gəlməyib. İcma qəbul etmir. Və biz bir gün onların bütün ritorikasını... Həm də vadar eləyirlər, onu. Əslində məcbur da eləyirlər. Belə informasiyalar da çıxdı. Yəni, müəyyən qisim insanlar istəyir görüşsün. Amma orada qorxu var, bir yumruq var, o da var. Nəhayət erməni milləti bir şey anlamalıdır. İstəyir Qarabağda yaşayan olsun, istəyir Ermənistanda. Onlar sonsuza qədər böyük güclərin əlində maşa olmalı deyirlər. Nəhayət bunlar bir heysiyyatlarını, nəhayət bir sifətlərini, mənliklərini ortaya qoymalıdır. Yəni, erməniçilik yalnız Türkiyə, türkçülüyə, Azərbaycana, Azərbaycançıya nifrətdən ibarət deyil. Erməniçiliyin bir mahiyyətli olmalıdır, insan da olmalı nəhayət öyrənməlidirlər. Yəni, yaşadıqları coğrafyanın, xüsusilə ərazisində yaşadıqları millətə nəhayət hörmət etməyi öyrənməlidirlər. Onlar bir şey başa düşməlidir ki, bunlar bizim torpaqda məskunlaşıblar. Onlar bizim torpağın, bizim dağların, bizim nə bilim deyək çayların qidasını, suyunu yeyirlər, içirlər, çörəyini yeyirlər. Yəni, bu coğrafiyada yaşayıb, bu torpağın sakinlərinə düşməncəsinə yanaşmaq, nifrət etmək çarə deyil. Və nəhayət bunu anlamalıdırlar ki, kim onları öyrədir, öyrədirsin, kim doldurur, doldursun, nəhayət anlamalıdırlar. Qarabağ Azərbaycan ərazisidir. Hətta bunu artıq erməni hökumət də deyir, artıq Paşinyan da deyir, baxmayaraq ki, əslində Paşinyan bu günləri kifayət qədər ciddi risklərlə üzrədir, mən anlayıram o, başa düşür ki, Ermənistanda ona hər tərəfdən təhdidlər əhatə edir. Yəni o, Azərbaycanla danışıqlara gedəndə də qorxur, getməyəndə də təzyiqlərlə məruz qalır, Azərbaycan ərazi bütövlüyünü, o əslində Ermənistanın ərazi bütövlüyünü qorumaq üçün Azərbaycan ərazi bütövlüyünü tanır, onda da təhdidlərlə üzləşir, Qarabağın Azərbaycanın bir hissəsi olduğunu deyəndə də üzləşir, deməyəndə də üzləşir, yəni qısası budur. Əslində bu bir daha onu göstərir ki, bu dünyada təqdim olduğu kimi erməni cəmiyyəti demokratik bir cəmiyyət deyil, əksinə bir faşist bir cəmiyyətdir. Amma maraqlı budur ki, separatçılar təsirmə olsun, amnistiya tətbiq eləyəcək deyəndə Rusiya neytra qaldı və Amerika Birləşmiş Ştatlarının yüksək çinli məmurları, qurumları çox təqdir elədi, alqışladı və bir daha üzlər çevrildi Qarabağdakı separatçılara ki, siz hansı addım atacaqsınız? Bilirsiniz, mən düşünmürəm ki, Qarabağdakı separatçılar anlayış göstərəcəklər, uzlaşmağa çalışacaqlar. Əksinə onlar bu günləri müharibəyə hazırlaşırlar. Orada minlərlə döyüşçü var, təlim keçirlər. Bunları görməzlikdən gəlməyin adı yoxdur, gecəkləri demək lazımdır. Və ümumiyyətlə, erməniləri daim rusların, qərbin, Fransanın arxasında gizlənməsinə də imkan vermək lazım deyil. Biz əslində bunları da ifşa etməliyik. Biz bunların da mahiyyətini açıq qoymalıyıq, elə o himayələrinin qabağına qoymalıyıq ki, sizin himayə etdiyiniz bu ermənilər əslində vəhşi bir millətdir. Davakar bir millətdir. Müharibə istəyir, qan istəyir. Biz baxmayaraq ki, zərər çəkənik, ərazimiz dağılıb, nə bilim, insanlarımız qırılıb, təqiqə milyonlarla köçkünümüz olub. Bununla belə biz yenə barış istəyirik. Amma bunlar barış istəmirlər.
Belə götürəndə adətən qəzəbli tərəf zərər çəkən tərəf olur da. Bir pislik edilir, o da deyir ki, mən qisas almalıyım. Burada qisas almalı olan bizik. Bizə pislik edilib, zülm edilib, yəni ermənilər bütün vəhşiliklərini bizə qarşı törədiblər. Bundan sonra onların qəzəbli olmasına, qisas almağa çalışmasına bir hacət yox, əsas yox. Bunu edirlərsə, bu demək ki, bunların mahiyyəti budur. Bunların xisləti budur. Bunlarda bir quduzluq problemi var, xəstəliyi var. Qısası, yəni belə bir şəraitdə indi bu jestlər edilir, onlara müəyyən təkliflər edilir, güzəştlər edilir. Mən düşünmürəm ki, bu məsələlərə onlar adekvat reaksiya verəcəklər. Əksinə, mənim anladığım budur ki, onlar yalnız gücü görəndə anlayırlar, yerlərini bilirlər, anlaşırlar. Əks təqdirdə onlara xoş münasibət, yumşaq münasibət əksinə onlarda o azğınlığı, qudurğanlığı biraz da artırır. Bax bu keçəlidir. Amma bir ikinci, buyurun. İkinci, burada cinayətkarlar var. Azərbaycan xalqına qarşı törədilən vəhşiliklərin belə deyək, qatı cinayətkarlar tərəfindən edilən, əli qana bulaşan insanlar var. Bunları bağışlamaq olmaz. Bunları istər birinci Qarabağ savaşı olsun, istər ikinci Qarabağ savaşı olsun, bunları bağışlamaq doğru deyil. O separatçıların eləsi var ki, ola bilsin ki, birbaşa əmirlər verməyiblər, yaxud əmirləri icra ediblər. Yəni, mən düşünürəm ki, burada kimlərisə bağışlamaq olar sülh xatirinə, regionda dəyək əməkdaşlıq xatirinə. Amma Xocalı törədənlər tutulanlar da oldu, onları bağışlamaq mümkün deyil. Amma qatı cinayətkarları Azərbaycan xalqına qarşı qətliyam törədənləri bağışlayanı tarix bağışlamaz. Biz bu şeyi bilməliyik. Bu vacibdir. İkinci də, bilirsiniz, yenə burada bir məsələ var da, dövlət ola bilər bəzi məsələlərdə güzəşt etsin, yumşaq davransın. Bu demək deyil ki, bütün ölkə cəmiyyət, siyasilər hamı elə güzəşt etməlidir. Yəni burada əslində bir normal cəmiyyətlərdə güzəştin öz limiti var da. Bəli, mən bütün hallarda hesab edirəm ki, bir qırmızı xətlər var. Əslində kimlərə güzəşt edilə bilər və hansı güzəştlər edilə bilər? Burada çox ciddi korreksiyalara, aydınlaşdırmalara ehtiyac var. Amma bütövlükdə Qarabağ faciəsi üzərindən, Qarabağ separatizm üzərindən Azərbaycan xalqına 30 il faciə yaşadan hərbi cinayətkarları mən düşünürəm ki, nə vaxt doğrusunu cəzalandırmaq lazımdır. Bu çox vacibdir. Digər tərəfdən də biz nəhayət bir şeyi anlamalıyıq. Qarabağ Azərbaycan torpağıdır, Azərbaycan yurisdiksiyasındadır. Qarabağda erməni, yaşayan ermənilər bir şey anlamalıdır. Ya onlar Azərbaycan qanunlarına tabi olmalıdırlar. Azərbaycan vətəndaşlığını qəbul etməlidirlər. Azərbaycan dövlətinin belə də yurisdiksiyasında, təsir altında, hökum altında yaşamağa, Azərbaycan qanunlarına itaat etməyə, Azərbaycan dövlətinə tabi olmağa razı olmalıdırlar. Ya da onlar həmin əraziləri tərk etməlidirlər. Məsələ çox sayda qoyulmalıdır. Və bu beynəlxalq birliyin də qarşısına qoyulmalıdır. Onların da beynəlxalq himayədarları var. Onların da qarşısına qoyulmalıdır ki, siz burada separatçı, terrorçu, terrorist bir cəmiyyəti, bir qudurğan bir cəmiyyəti, başı pozuq bir icmanı müdafiə edirsiniz. Məqsədiniz nədir? Məqsəd sadəcə olaraq həmin bölgədə o böyük güclərin təmsilçiliyini, bir formada moderatorunu təmin etməkdir. Məqsəd burada Fransanın mövcudluğunu təmin etməkdir. Deyək ki, Avropa İttifaqının, başqa qurumların, Amerikanın, Rusiyanın, bax bu münaqişə üzərindən özlərinin geopolitik maraqlarını təmin etməkdirsə, bu, və təbii ki, bu belədir, bu Azərbaycan maraqlarına uyğun deyil. Nəhayət Azərbaycan tərəfi məsələni qoymalıdır ki, Qarabağ Azərbaycanın daxil işidir. Amma artıq Ermənistan mediasında kütləvi şəkildə az qala bütün siyasi analitiklər müəyyən fikirlər səsləndirirlər ki, Arayik Artunyanın həbsinə hazırlıq gedir və o Azərbaycan polisinə təhvil veriləcək etibarlı mənbələr deyirlər. Deyir və belə deyək, o polis maşınına minən anda Paşinyanla İlham Əliyev sülh müqaviləsi bağlayacaq. Həm burada ironik bir şey də var ki, Arayik güya bundan mani olur. Bir də Vardanyan bir maraqlı çıxışı oldu. Arayiki rədd edib yerində oturmaq istəyirdi əslində, amma o gün açıqlama verdi ki, mən istəsəm də buradan çıxa bilmərəm, çünki Azərbaycan mənim versaliotumu vurar, mənim maşınımı vurar. Bu da o deməkdir ki, o həmin o separatçı rejimin yerləşdiyi ərazi tam mühasirə şəraitindədir və yəqin ki, sərt bir qərar veriblər ki, Vardanyan əgər haradasa maşına minsə, vertolyota, helikopterə minərsə vurulsun, belə bir hal var. İndi bu Arayikin təslim olma ehtimalı varmı? Hətta ola bilər xüsusi təyinatlar gedib onu oğurluya da bilərlər, yaxşı mənada. Yəni bu belə bir... Səbu bəy, Vardanyanın bu etirafı və yaxud da deməsi ki, mənim buradan çıxmağım təhlükəlidir, risklidir, onu göstərir ki, Qarabağ qaçaq quldur yuvasıdır. Burada deməli kifayət qədər qanunsuz insanlar məskunlaşıb. Ermənilər məskunlaşıb. İnsan deməyək, erməni deyək.
özbaşından gəliblər. Bunlar Azərbaycan ərazili. Deməli, o Laçın koridoru bunlar üçün, terrorçular üçün açıq bir yol olubdur. Bunlar Azərbaycan dövlətinin, Azərbaycan torpaqlarının belə deyil, Azərbaycan ərazisində əlləri qollarını sallayıb gəzirlər. İndi qalır bunları yığışdırmaq. Əlbəttə, bunların ölkədən çıxmasına bir formada bir çarə tapılmalıdır. Düşünürəm ki, bu da hansısa bir legitim yollarla olmalıdır. Amma yəqin ki, çıxa bilmirlər deyə prezident deyib ki, təslim olun. Aydın məsələdir. Bunlar qanunsuz gəliblər. Bunlar cinayətkardılar, bunlar Azərbaycan dövlətinə qarşı vuruşan adamlardılar, bunlar orada hər gün təlim keçirlər, orada hazırlayırlar. Aydın məsələdir, yəni bunlar, mən dediyim kimi, bu qaçaq quldur yuvasına çevrilib ora. Ona görə də, bax bu danışıqlarda, indi təəssüf ki, biz bilmirik də bu dövlət qurumları, məsələlər, danışıqlarda məsələlər necə qoyulur? Əslində, cəmiyyətin də bir formada iştirakı təmin olunmalıdır. Mən ümumiyyətlə, hər zaman deyirik, bir daha deyirəm ki, bugün Azərbaycan dövlətinin həyata keçirdiyi siyasətin doğru olan məqamları var, amma yanlış tərəflər də var. Və bunları aradan qaldırmaq üçün bugün Amerikanın, Avropanın, nə bilim, digər dövlətlərin doğru siyasət yürütməsinin, strateji qərarlar almasının ən böyük şərti həm də odur ki, bu dövlətlərdə həddindən çox beyin mərkəzləri var. Yəni, dövlət elə strukturlaşıb, elə qurulub ki, yalnız məmurlar və yaxud da siyasilər qərar vermir. Həm də cəmiyyətin o qaymağı, ağıllı hissəsi, alimləri bir formada doğru qərarların yaranmasında, qəbulunda iştirak edə bilir. Yəni, bəlli, dediyim ki, beyin mərkəzləri var, strukturlar var, mərkəzlər var. Hansı ki, oturub onlar orada dövlətə hazır layihələr verir. Oturub hazır işləyir, hansı problemi necə çözmək lazımdır. Bəzən bir problemin 5 həllini göstərir. Bəzən, belə deyək də, o məmurların düşünə bilmədiyi, görə bilmədiyi, nə bilim, o siyasilərin tapa bilmədiyi çarələri tapır. Məsələnin həlli yollarını tapır. Yəni, bu cəmiyyətlə, əslində, dövlətlə əməkdaşlığın bir formasıdır. Dolayısıyla, yəni ölkənin bütün o intellektual potensialı dövlətin problemlərinin həllində iştirak edir. Bax, onun üçün, mən düşünürəm ki, mütləq bu məsələləri həllində, indi bizdə düzdür, bu internet televiziya üzərindən insanlar danışa bilir, ola bilsin, bəzən onların o ideyaları, fikirləri nəzərə alınır. Amma hər halda bu dayanaqlı bir model deyil. Yəni, deməli, bu insanlar danışmasa, bu fikirlər də səslənməyəcək, yaxud da ictimailəşməyəcək. Bunun üçün dediyim kimi, mütləq artıq dayanaqlı, institutlaşmalıdır bu. İnstitusional proseslər aparılmalıdır. Dövlət qurumları elə formalaşmalıdır ki, dediyim kimi, cəmiyyətin o intellektual hissəsinin də məhsulu, beyninin məhsulu bu dövlətin fəaliyyəti üçün bir növ bir vasitəyə, müəzzəmiyə çevirilsin. Yəni, bu məhsulu ortaya qoysun, o sənətlərin ortaya işləyib qoya bilsinlər və dövlət də bu məsələləri çözəndə bunları nəzər alsın. Əslində, Qarabağla bağlı mən o qənaətdəyəm ki, Qarabağ erməniləri heç də Azərbaycanla uzlaşmaq, anlaşmaq fikrində deyirlər. Yəni, biz indi yumuşaq danışırıq, nə bilim, ümidlərimizi Arakin həbsindən. Arakin kim həbs edəcək? Arakin bugün orada bir həmin o başpozluq cəmiyyətin liderlərindən biridir. Özünün rejimi var, özünün himayədən. Hətta uğramaq lazımdır. Onu uğramaq üçün gerək. Orada o, belə deyək də, o həmin o separatçı rejimin orada həddindən çox qoruyucuları var, silahlı dəstələri var, hətta deyək ki, Rusiya tərəfindən onu qoruyan, himayə edən tərəfləri var. Yəni, Qarabağda mən belə başa düşürüm ki, bu rejim yalnız Ermənistan tərəfindən deyil, həm də Rusiya tərəfindən himayə olunur, qorunur, dəstəklənir. Hələ bir az da dərinə gəlsək, onun Avropadakı himayədarlarını da görəcəyin, havadarlarını da görəcəyin. İran amili var. İran da var və s. Yəni, bu çox da sadə deyil. Əslində, bu separatçı rejim üzərindən, bu bir yaradır. Bir çirklənmiş bir şeydir. Bunun üzərindən əslində bütün dünya Güney Qafqazda mövcud olur. Yəni, onlar hamısı sanki Azərbaycanı təzik edə bilirlər. Üç gündən bir çağırlar ki, bura gəlin, orada yığışaq, burada yığışaq. Yəni, bizim daxil işlərimizi bunlar çözürlər. Bu münaqişə var. O münaqişə olmasa, demək, onlar müdaxilə edə bilmir. Üstəlik də Azərbaycan zəngin ölkədə nefti var, qazı var. Yəni, Qarabağ münaqişəsi üzərindən həm Azərbaycanın... Əlbəttə, payı götürürlər, təsir edirlər, təzik edirlər və çox təəssüf ki, mən bir şey də deyim ki, mən baxıram, bu beynəlxalq müstəvilərin əksəriyyətində Azərbaycan sanki təkdir. Ermənilər yanında bir tərəfində Fransa var, bir tərəfində Rusiya var, Rus tərəfində Amerika var, bu bir tərəfində Almanya var. Azərbaycan yanında heç nə yoxdur. Ona görə əslində biz bu Qarabağ məsələsinin çözümü ilə bağlı artıq o beynəlxalq müstəvi ki var, danışıqlar masası ki var. Burada elə bir variant üzərində düşünməliyik ki, orada bizim də heç olmasa bir müttəfiqimiz olsun. Heç olmasa Türkiyə olsun.
Nəhayət bax bu barədə düşünmək lazımdır. Gedirik deyək Avropa İttifaqına, orada Azərbaycan müttəfiqi yox. Düzdür. Bizdən strateji tərəfdaşdılar, falandılar. İndi bəzən deyirik ki, Avropa İttifaqının üçdə biri bizim strateji tərəfdaşımızdır. Hı. Amma mən əminəm ki, bu strateji tərəfdaşlıq daha çox neftlə, qazla bağlıdır. Azərbaycanın enerji ehtiyatları ilə bağlıdır. Siyasi yəni onların maraqları ilə bağlıdır. Siyasi mövzuda yox. Çox maraqlıdır. Yəni bir tərəfdən onlar Azərbaycan strateji tərəfdaşlıq yaxud da əməkdaşlıq barədə müqavilə imzalayırlar. Deyək ki, neft alırlar, qaz alırlar. Amma digər tərəfdən biz görürük ki, 2 aydan bir, 3 aydan bir Avropa İttifaqında, Avropa Parlamentində Azərbaycanın əleyhinə qərarlar çıxarılır. Avropanın fərqli mərkəzlərində Azərbaycanın əleyhinə qərarlar çıxarılır. Qısası, Azərbaycan elə bir müstəvi seçmənidir, elə bir deyək ki, danışıqlar müstəvisinin müəyyənləşməsinə çalışmalıdır ki, orada onun müttəfiqləri olsun. Heç olmasa dedim ki, ən azı Türkiyə olsun. Bacarırsa digər müttəfiqlər olsun. Bu çox vacibdir. Onda Azərbaycan təhlənməyəcək. Və nəhayət, düşünürəm ki, Qarabağdakı ermənilərin, separatçıların əslində niyyətləri bugün ifşa olunmalıdır. Dünya açılmalıdır. Bu da gizli gedir. Separatçılar Azərbaycan tərkibində yaşamaq istəmirlər. Həmin separatçılar nəinki Azərbaycanın içərisində hansısa bir status, muxtariyyət istəyirlər. Onlar ümumiyyətlə özlərini müstəqil bir dövlət kimi aparırlar, müstəqil qurum kimi aparırlar. İndi düzdür, gizli formada əslində onların məqsədi nə idi? Qarabağı ayrı Ermənistana birləşdirmək. Zaten de onu ediblər. Bu günləri Qarabağ əslində Ermənistana birləşib. Ermənistanın pulu işləyir, Ermənistanın kommunikasiyası işləyir. Yəni bütün onların xaricə gedən Ermənistan üzərinə gedir. Əslində de facto Qarabağ Ermənistana birləşdirilib. Bax, biz indi o de facto birləşdirilmənin qarşısına almalıyıq. Bir dənə de yuri qalıbdır. Hətta o barədə də qərarlar var. Vaxtilə xatırlayıram, Ermənistan parlamentin qərarı da olub. Separatçıların da bəlkə 50 dəfə qərarı olub. Qısası, bu günləri Qarabağın büdcəsini belə Ermənistan müəyyən edir. 300 milyona qədər ora pul göndərir. Yəni bütün hər bir şey təhsil sistemi yəqin ki ora bağlıdır, maliyyə sistemi Ermənistana bağlıdır. Qısası, yəni bu gün Qarabağ Azərbaycanın de yuri tərkibindədir. De facto demək olar ki, yəsiz başına bir rejimin deyək ki, rəhbərliyi altındadır, idarəçiliyi altındadır. Amma onun üçün də bax mən nəyi demək istəyirəm? Biz o beynəlxalq müstəvilərdə, indi bu Avropa İttifaqının istər danışıq müstəvisi olsun, indi bugün Kişinyovda həm proses gedir, Vaşinqtonda gedir, Moskvada gedir. Yəni bir mənalı Azərbaycan tərəfi artıq qoymalıdır ki, Qarabağ mənim ərazimdir. Orayla bağlı ən azı siyasi qərarların verilməsi, oranın deyək ki, idarəçiliyi ilə bağlı məsələlərin, yəni Azərbaycana tədricən qaytarılmalı, tədricən birdən, hansı müddətə falana, artıq bu məsələlər müzakirə olmalıdır. Və oradakı separatçı rejimin hansısa hüquqlarından, imtiyazlarından ümumiyyətlə söhbət getməməlidir. Amma mən biraz Nikbin yanaşardım. Ermənistan camiyəsində belə bir fikir formalaşır ki, İlham Əliyev öncədən nə demişsə, Qarabağla bağlı gedir söhbət, proqnoz deyək. Hamısı bir-bir reallaşdırdı, dedi Şuşanı alacaq aldı, dedi nə bilim Qarabağda Azərbaycan bayrağı olacaq, nə bilim Zəngəzur, Şərqi Zəngəzur iqtisadi rayonunu quracaq qurdu, Laçında post quracaq qurdu, nə bilim oradan ekoloji fəlakət törədənən qarşısını alacaq aldı, Xankəndini götürəcək deyir, artıq demək olar ki, deyir, Xankəndindən nəzarət edir və Zəngəzur dəhlizinin açılmasını da deyir, açılacaq deyirsə deməli açılacaq. Yəni bu proqnozlar deyir, havadan Paşinyan kimi deyir, gündə bir fikir kimi demir, digərləri kimi. Ümumiyyətlə, Arayq Artunyana o Qarabağ camiyəsində olan ermənilərin nifrətini də nəzərə alır ki, çox şeylər də onların əlin qolunu bağlayır, vadar eləyir, təhdid eləyir. İndi bu proqnozların getdikcə reallaşması Ermənistanda ermənilərdə bir xof yaratmır mı ki? Bilirsiniz, öncə onu deyək ki, ikinci Qarabağ savaşı vəziyyəti dəyişmir. Bak, bütün bu sadaldığınız məsələlərin hamısının himi oradandır qoyulur. Yəni ikinci savaşda biz qalib gəldik. Bundan sonra əlbəttə vəziyyət dəyişdi. Diktə edən biz. Artıq biz bəli, deyək ki, zərər çəkən tərəfdən, ərazi işğal olunmuş, əhalisi köçürülmüş, qovulmuş, didərgin salınmış tərəfdən qalib tərəfə çevrildik. Amma etiraf eləmək lazımdır. Ermənilər də əslində bizim bu qələbənin o dadını çıxartmağa imkan vermədilər. Davamlı olaraq orada gətirib mina bastırdılar, davamlı olaraq hücumlar etdilər, bir qayda olaraq rusların arxasında gizlənib atəş açdılar filan və bugünə qədər də proses davam edir. Əslində biz hər zaman deyirik ki, belə deyək ki, kapitulyasiyanı imzalayıb Ermənistan. Yəni Ermənistan belə deyək, məğlubiyyətini etiraf edib. Amma əslində Ermənistanın da bir fəaliyyəti, Qarabağdakı ermənilərin də çabaları
Məğlub tərəfin çabaları kimi deyil. Amma eyni zamanda onlar başa düşürlər ki, Azərbaycan güclüdür. Anlayırlar ki, 20-ci ildə 44 günün savaşda qalib gələn Azərbaycan yenidən müharibəyə başlasa, yenə onların başını əzəcək. Sadəcə bu güc faktoru, Azərbaycanın güclənməsi, bunlara bəli bir problem yaradır. Kazus kimi, bir kabus kimi bunların başının üstünü alır. Amma bütün bunlara yanaşı, mən bilirsiniz, məsələnin heç də pessimist tərəflərini demirəm. Mən əslində gerçək tərəfləri demək istəyirəm. Biz əslində dünya bu şeyləri deməliyik ki, bugün Ermənistan hakimiyyəti riyakarlıqla məşğuldur. Bir tərəfdən Azərbaycan ərazi bütövlüyünü tanıyır, digər tərəfdən Azərbaycan ərazisində 10 min silahlı qüvvə saxlayır. Ermənistanın bu günləri Azərbaycan ərazisində 10 minə qədər ordusuna aid olan əsgər var, silahlı insanlar var. Nə gəzir onlar Azərbaycan ərazisində? Azərbaycan ərazisi bütövlüyü tanınırsa, bu hissələr burdan çıxarılmalıdır. Mən vaxtı ilə səhv etmirəmsə, Marşal Şapşnikov idi, SSR-in axırıncı müdafiə naziri. Onun o vaxtı maraqlı bir fikrinə rast gəlmişəm. Səhv etmirəmsə, Moment İstinadə, bu Karalovun verilişində ona soruşurlar ki, bu adam istifa verdi. O sonuncu müdafiə naziri idi, istifa verdi. Sonra da onu Yeltsin Rusiyanın təhlükəsizlik məsələlərcə katib təyin etdi. O həmin Qraçov deyəsən əvvəz idi. Sonra Qraçov gəldi falan. Ya da Qraçov deyəsən müdafiə naziri idi. Bu isə o təhlükəsizlik katib idi. O vaxt o böyük vəzifə idi. Ona soruşurlar ki, sən niyə bu vəzifədən istifa verdin? Deyir, çünki mən düşünürəm ki, Sovetləri dünya qəbul etmirdi. Sovet hökumətinə sözü ilə əməli düz gəlməyən, əxlaqı qüsurlu bir dövlət kimi baxırdılar. İndi yeni Rusiya yaranıb. Əslində, yeni Rusiya demokratik bir dövlət olmalıdır. Sözü də, əxlaqı da, əməli də üstə düşməlidir və hətta o qədər demokratik olmalıdır, o qədər əxlaqlı olmalıdır ki, buna bir problem yarananda dünya desin ki, Rusiya kömək eləyək, qonun başı ağrımasın. Amma deyir, mən nəyi görürəm? Biz bir yandan bəyanat verib Gürcüstanın ərazi bütövlüyünü tanıyırıq. Digər tərəfdən Asetiyadan Rus tankları çıxır. Mən bu əxlaqsızlığı qəbul edə bilmərəm. Ona görə mən istifa verdim. Yəni, mən gördüm ki, əslində mən baxmayaraq ki, güya orduya nəzarət edirəm, ən yüksək vəzifədəyəm. Amma mənim də xəbərim yoxdur ki, sən demə orada bizim tanklarımız var. Sən demə biz bir şey deyirik, amma başqa şey edirik. Yəni, Gürcüstan ərazi bütövlüyünü tanıyırıqsa, artıq Asetiyada, nə bilim, Abxaziyada, Yacariyada falan da Rusların tankı olmalı deyil. Yəni, əməli ilə işi düz gəlməlidir. İndi Paşinyan da erməni əxlaqının əslində üzərinə getmək lazımdır. Daha doğrusu, əxlaqsızlığın üzərinə getmək lazımdır ki, əgər Azərbaycan ərazi bütövlüyü tanınırsa, 86 nəmin, onda 6 min kvadrat kilometrlik, onda Azərbaycan ərazisində erməni silahlı qüvvələri olmalı deyil. 10 minə qədər, bu rəsmi deyilən rəqəmdir. Eyni zamanda Qarabağ, yəni Azərbaycan vətəndaşı olmayan ermənilər Qarabağda olmalı deyil. Eyni zamanda Qarabağın o separatçı rejimi bir formada dəstəklənməli deyil. Və nəhayət dedim ki, Ermənistan hakimiyyəti Azərbaycan tərəfinə aid olan səlahiyyətləri qaytarmalıdır. Əslində, Azərbaycan ərazisində Azərbaycanın yurisdiksiyası, qanunvericiliyi filanı idarə etmək səlahiyyəti belə orada dəyək işğal olunubdur. Bu artıq qaytarılmalıdır. Və həmin separatçı rejimə də Ermənistan tərəfi deməlidir ki, gedin Azərbaycan dövləti ilə anlaşın. Onlar bizə deyirlər ki, onların hüquqlarını qoruyun, təhlükəsini deyin. Zaten Azərbaycan tərəfi onların hüquqlarını pozmur ki. Azərbaycan tərəfi onların təhlükəsini təmin edir. Ən azı hələ Ruslar da var orada. Yəni, bugün Qarabağda problem yaradan, ixtişaş yaradan Qarabağ erməniləridir. Və həmin ixtişaşın arxasında yenə Ermənistan dövləti var. Qısası, yəni, regionda problemi yaradan ermənilərdir. Ermənilər maşa olmasaydılar. Qarışıqlıq yaratmasaydı. Bə indi Güney Qafqazda bir gözəl bir həyat var idi, çiçəklənirdi, həmin o neft kəmərləri Ermənistan ərazisindən də gedərdi, Azərbaycan, Gürcüstan, Ermənistan, Türkiyə çox normal bir əməkdaşlıq edirdi. Yəni, regionda bir rifah var idi. Necə ki, Balkan ölkələr bunu etdilər. Heç bir təxribata getmədilər, əllə verdi. Bu günlərdə Avropa İttifaqının üzvüdürlər, NATO-nun üzvüdürlər. Heç o sərhədlərə də artıq ehtiyac yoxdur. Yəni, Avropa İttifaqına birisi də daxili sərhədlər demək olar ki, yoxdur. Sərbəst istədiyin ölkəyə gel, istədiyin ölkədə yaşa. Dəyərli izləyicilər, siz də baxmağa davam eləyin, bəyənməyə, paylaşmağa davam eləyin. Suallarınız da olarsa, şaplı tələb eləyənlər çox yazıb. Suallarınız olarsa, ünvanlayın. Biz də qonağımızla onu müzakirə eləyək. Qonağımız da Demokratik Dəyişim Partiyasının sədri Əli Mustafadır. Əli bəy, bu dediklərinizin fonunda İsrail prezidentinin, İsrail rəhbərinin Azərbaycana gəlməsi nə kimi dəyişikliyi ola bilər, eləyə bilər? Ermənistan da bunu qıcıqdan qarşıladı. İran ümumiyyətlə Azərbaycan əldən gedir, siyonist bir dövlətə çevrilir, filan belə bir fikirlər var. Onları qoyaq o dediklər münasibəti öz yerinə.
Nə kimi dəyişikliyi ola bilər? Hər halda Azərbaycanın müstəqil dövlət kimi istədiyi dövlətlə əməkdaşlıq etmək, dostluq etmək hüququ var, haqqı var. Bu beynəlxalq hüquqla Azərbaycan dövlətinə verilən bir imtiyazlı imkandır. Ona görə də İranın, Ermənistanın nə deməsindən asılı olmayaraq, mən düşünürəm ki, Azərbaycan öz xarici siyasətini doğru düzgün qurmalıdır. Və ümumiyyətlə, indi bizdə düzdür o siyasət əslində həyata keçirilir. Yəni biz demək olar ki, bütün istər qərblə, istər şərqlə normal münasibətlər qurmağa çalışırıq, normal dostluq əlaqələri inkişaf etdirməyə çalışırıq. İsraillə də Azərbaycanın artıq kifayət qədər ciddi əməkdaşlığı var və etiraf etmək lazımdır ki, xüsusilə 2-ci Qarabağ savaşında İsrail Azərbaycanın yanında oldu, onun müdafiə, yəni İsrail belə deyək, onun elə silahları var ki, digər dövlətlərə vermir. Amma Azərbaycana verdi. Azərbaycan da öz neftini İsrailə verir. İsrailin idxal elədiyi xam neftin əhəmiyyətli bir hissəsi Azərbaycan neftidir. Yəni Azərbaycanın da təbii ki, ona verdiyi faydalar var. Yəni burada qarşılıqlı bir faydalı əməkdaşlıq var qısası. Azərbaycan Avropa İttifaqı üzvü olan ölkələrlə, yəni Avropa ölkələri ilə də əməkdaşlığı edir. Bu da çox normaldır. Və Azərbaycanın Türk Dövlətləri Birliyi ilə də əməkdaşlığı var. Bu da çox doğrudur. Qısası, kimin nə düşünməsindən? Xüsusilə də Rusiyanın, İranın, Ermənistanın, əslində bu şər üç bucaq Azərbaycan üçün daim təhdiddir. Və bu üç dövlət hansı məsələlərin üzərinə gedirsə, hansı məsələyə qıcıq verirsə, deməli biz orada doğru addım atırıq. Bax, bunun əslində bir çox məsələləri onunla koordinasiya etmək lazımdır, uzlaşdırmaq lazımdır. Qısası, yəni mən düşünürəm ki, bu çox normaldır. Azərbaycan öz münasibətlərini, dostluq əlaqələrini inkişaf elətdirməlidir. Amma eyni zamanda həm də dövlət güclənməlidir və ümumiyyətlə Azərbaycan yalnız müdafiəsini xarici dövlətlərin, deyək, güclü dövlətlərin hesabına da qurmalı deyil. Biz çox ciddi bir faktoru nəhayət anlamalıyıq ki, Azərbaycanın əslində ən böyük gücü onun daxili gücüdür. Onun millətidir, əhalisidir. Yəni bugün dövlətin artıq siyasəti o istiqamətdə olmalıdır ki, dövlət artıq əhalini gücləndirmək üzərində düşünməlidir. Yəni nə qədər deyir o kənar dövlətlərlə, qonşu dövlətlərlə, digər dövlətlərlə dost olsaq da, əməkdaşlıq etsək də, onların köməyini, dəstəyini, gücünü arxamıza alsaq da, yenə dövlətin ən böyük gücü, güc qaynağı bu millətin özüdür. Bu ölkədə yaşayan əhalidir. Tamamilə. Yəni gedib müharibədə vuruşan, yəni ona Türkiyədə dəstək verib, İsraildə dəstək verib başqaları, amma yenə gedib orada vuruşan, qan tökən, şəhid olan Azərbaycan vətəndaşıdır. Yəni ona görə də dövlətin güclü olmasının birinci şərti dövlətin əhalisinin güclü olmasıdır. Bax bu nəhayət daxili siyasətə baxış dəyişməlidir. Mən indi elə Laçındakı çıxışda qulaq asdım ki, o yeni gənclər, milli ruhda olan gənclərin bu müharibədə uğur qazanması, qalib gəlməsi, döyüşməsi, bu əslində müsbət bir haldır, doğrudur. Amma o gəncliyi tək et döyüş meydanı yox, strukturda, islah... Bəli, yəni dövlətin də, nəhayət Azərbaycan dövlətinin də milli ruhda olması... Zaten həmişə bunu car çəkmişsiniz ki, yenilənməli... Bəli, dövlət özü də artıq milli ruhda olmalıdır, yalnız gənclərin milli ruhda olması yetərli deyil. Nəhayət dövlət də diqqətini, deyək ki, istiqamətini xalqa, millətə çevirməlidir, milliləşməlidir və antimilli güclərin dövlətin içərisində, o strukturlarında, filanlarındakı, deyək ki, o şəbəkələrinin filanlarının zəiflədilməsi, aradan çıxarılması çox vacibdir. Mən inanıram ki, əminəm ki, Azərbaycan dövləti milliləşdikcə Azərbaycan dövləti güclənəcək. Və bugün Qarabağdakı problemlər də Ermənistanla, Rusiya ilə, İranla olan problemlərimiz də əhəmiyyətli bir hissəsi bax burdan qaynaqlanır. Əzizləcilər, girişdə də dedim, bugün tarixi bir gündə, əhəmiyyətli bir gündür. İlk öncə 1 iyun uşaqların beynəlxalq müdafiə günü ilə bağlı Əli bəy ətraflı danışdı, öz istəklərini bir vətəndaş olaraq ifadə elədi. Bugün həm də Abid Qafurov azadlığa çıxdı, hüquq müdafiəsi deyək, tele aparıcı deyək, tərtər işi ilə bağlı zaman-zaman çox həqiqətləri üzə çıxardan bir insan idi və o, səhv eləmirəm, 10 ay yarımlıq həbsdən sonra azadlığa 4 övladına, belə deyək, bugün qovuşdu. Allah digərlərini də elə Əvəz Zeynalını da qapısını açsın. Amma Əli bəy, bu tərtər işi ilə bağlı danışanlar, bir çoxları azad, lap kəskin danışanlar azadlığa çıxmağa başladı. Əli Əliyev, Abid Qafurov, yəni ki, növbəti İlham Aslanoğlu ola bilər, Əvəz Zeynallı ola bilər. Burada zaman-zaman o tərtər işində danışanda, bəzən hətta buna iki hakimiyyətlilik deyilə, bir tərəf deyir tut, bir tərəf buraxdırır.
Yəni burada artıq bizim istədiyimiz kimi millətin xeyrinə olan qüvvələrin güc balansının artması nəticəsində baş verən hadisə deyilmi? İnanmaq istəyərdim ki, elədir. İnanmaq istəyərdim ki, nəhayət dövlətin içərisində güc nisbəti milli qüvvələrin xeyrinə dəyişməyə başlayır. İnanmaq istəyərdim ki, həqiqətən bu tərtər cinayətini açan, cinayətkarları ifşa edən insanlar nəhayət azadlığa buraxılır. Yəni belə deyək. Onlar əslində mükafatlandırılmalıdır. Əlbəttə, burada kömək edir. Burada çox maraqlıdır ki, cinayət baş verib, bu cinayəti törədənlər deyil, onları ifşa edənlər həbs edilir. Onları cəzalanmasını tələb edənlərin özləri cəzalandırılır və bu haqsızlıqdır, əlbəttə, böyük ədalətsizlikdir. Deyir, dövlətin dini ədalətdir. Yəni vətəndaş əslində öz dövlətinə güvənir. Öz vətəndaş dövlətdən belə deyək, o cinayətkarın cəzalanmasını tələb edir. Vətəndaş baş vermiş cinayətin açılmasında iştirak edir. Baxmayaraq ki, o vətəndaşın vəzifəsi deyil. Bir cinayət baş veribsə, onu açmaq, onun istintaqını aparmaq, onu tədqiq eləmək, o cinayətkarı aşkar etmək və cəzalandırmaq dövlətin vəzifəsidir. Bəli. Təsəvvür edin ki, bunu adım çəkdiyiniz o bəylər edib, o insanlar edir və buna görə də əlbəttə dövlət onlara sağ ol deməlidir. Təşəkkür etməlidir. Amma əksinə biz görürük ki, bu insanlar həbs edilir, cəzalanır. Və əlbəttə bu məyusluq yaradır, bu inamsızlıq yaradır. Nəhayət yaxşıdır ki, artıq Əliyev həbsdən azad olundu. İndi bu gün Abid Qafarov həbsdən azad olundu. Yəni bu çox adından tutulanların hamısı çıxsa, mən də hesab edirəm ki, Əvəz Zeynalının da azad olması, İlham Aslanovun da azad olması lazımdır və vacibdir. Çünki mən də hesab edirəm ki, bunlar haqsızdırlar, daha çox haqsız yerə tutulublar. Mən əminəm ki, onların heç bir təqsiri yoxdur. Mən əminəm ki, onlara qarşı olan cinayət işləri saxta cinayət işləridir. Və bunlar sadəcə haqqı, ədaləti dediklərinə görə həbsə atılıblar. İnanaq və ümid edək ki, bu insanlar azad olunacaq. Yəni, nəhayət, deyir o, haqq ədalət bərpa olacaq. Əlbəttə, insanın, bu insanların həm də həyatları var, ailələri var, uşaqları var. İndi, xüsusilə, Abid bəyin 4 uşağı dediniz var. Əslində, bu uşaqların hüquqlarını müdafiə günü. Əlbəttə, bu uşaqlara valideynin himayəsi lazımdır, dəstəyi lazımdır. Hətta bugün valideynli insanların, uşaqların belə bugün həyatında qədər çətinliklər var. Təsəvvür edin ki, valideyni həbs edilibsə, bəli, görün o uşaqlar hansı əziyyəti, hansı travmanı yaşayır, o bayaq deyirdik, hansı sıxıntılardan keçir. Hər halda bütün o haqsız, ədalətsiz yerə həbs edilənlərin Allah hamısının qapısını açsın. Nəhayət ölkəmizdə haqq ədalət bərpa olsun. Nəhayət siyasi məhbus termini arxivə verilsin. Çox təəssüf ki, hələ də Azərbaycanda siyasi məhbuslar var. Siyasi baxışlarına görə həbs edilən insanlar var, həbsdə yatanlar var. Əlbəttə, bu mən çox istərdim ki, bu şeylər olmasın. Və ümumiyyətlə bu məsələlərlə uğraşmağa əslində bu gün ehtiyac yoxdur. Bizim bu gün qarşı problemimiz var. Yəni biz bu günləri əslində dünya inkişaf edir, dünya dəyişir, yeni bir dünyada bir yeni düzən yaranır. Bu düzəndə biz öz yerimizi tutmaq üçün əslində güclü olmalıyıq. Biz daim çalışmalıyıq, işləməliyik, bu ölkənin o 10 milyonluq potensialı ki var, o insan resurslarımız ki var. Əslində bax, bu 10 milyon insanın bugün hamısının çalışmasına bir ehtiyacı var ki, biz güclənək. Yeni dünyada öz yerimizi tutaq. Hətta bu 10 milyon da azdır, aydın məsələdir. Biz hətta bu günləri 300 milyonluq türk millətinin bir araya gəlməsini doğru düşünürük. Hətta bu günləri bilirik ki, bu türklərin əhəmiyyətli bir səsində asimilasiya olunubdur, gizlədilibdir, siyahıya alınmır. Bəlkə də ciddi araşdırsaq, bəlkə bir 500 milyonluq bir türk milləti var ki, bu gün onların bir araya gəlməsinə ehtiyac var. Onların hələ də əhəmiyyətli bir hissəsi bu gün Rusiya imperiyasının pəncəsi altında əzilir. Hələ də bir hissəsi İranda asimilasiyaya məruz qalır, haqları tapdanır. Hələ də dünyanın məsələn Çində, deyək ki, Şərqi Türkistanda, deyək ki, türklər, Şərqi Türkistan türklərinin hüquqları Çin tərəfindən, Çin rejimi dövlət tərəfindən tapdalanır. Yəni mən hesab edirəm ki, biz bu çox kifayət qədər ciddi qlobal məsələlər var. Bu işlərlə məşğul olmalıyıq. Amma bu siyasi məhbus çox mane olur. Əksinə öz vətəndaşımız, öz dövlətimiz tutur. Biz hansı ki, digər dövlətlərin, o milli olmayan dövlətlərin, yad dövlətlərin, o işğal altında olan türklərin hüquqlarını müdafiə etməyə əvəzinə, bugün türk dövlətlərində yaşayan türklərin hüquqlarını müdafiə etmək zorundayıq. Əlbəttə, bu bir daha deyirəm, bu çox acınacaqlıdır, bu üzücüdür. Bunu etmək olmaz. Nəhayət dövlətlər milliləşməlidir və bizim kifayət qədər ciddi vizyonumuz var, o hədəfimiz var, istiqamətimiz var. Bəli, biz bunları çalışmalıyıq ki, ölkələrimiz, dövlətlərimiz inkişaf eləsin, yeniləşsin, demokratikləşsin. Biz çalışmalıyıq ki, insanlarımızın güzəranı yaxşılaşsın. Biz çalışmalıyıq ki, ölkədə iş yerləri olsun. Biz çalışmalıyıq ki, cəmiyyətimiz güclənsin.
Tabii cəmiyyəti gücləndirməliyik ki, dövlətimiz gücləsin. Dövlətimizi gücləndirməliyik ki, bu yeni dünya düzənində biz belə deyək, direniş göstərə bilək. Yox, gözümüzü qoruya bilək. Yəni bu gün Rusiya qarşı, İrana qarşı, Çinə qarşı kifayət qədər ciddi məsələlər var, təhdidlər var. Yəni əslində dünyada hətta zaman-zaman danışılır 3-cü dünya savaşından söhbət gedir. Çox ciddi problemlərlə, nə bilim, gərginliklərlə müşahidə olunan hadisələrin əslində biz ətrafımızda baş verdiyini fərqindəyik. Buna direniş göstərmək üçün güclü olmalıyıq. Və güclü olmaq üçün də dediyim məsələlər öz yerini tutmalıdır. Əli bəy, bugün həm də Kişinyovda Azərbaycan və Azərbaycan prezidenti və Ermənistan baş naziri görüşür. Paşinyan da zaman-zaman ötən verişdə də danışdıq, söyləmişdi ki, düşünürəm ki, iyunun 1-nə qədər sülh müqaviləsi bağlanar. Onun da proqnozu, İlham Əliyev proqnozu kimi düz çıxa bilərmi? Mən açıqı belə sülh müqaviləsini tezliklə gözləmirəm. Əvvəla bunu Rusiya da istəmir. Sülh müqaviləsinin bağlanması, regiona sülhün gəlməsi, Rusiyanın regiondan çıxması deməkdir. İkinci, bugün Ermənistan hakimiyyəti, Paşinyan da ona hazır deyil. Çünki Paşinyan başa düşür ki, bu addımlar atdıqca Rusiyanı qıcıqlandırır və Rusiyanı da qıcıqlandırdıqca Ermənistanın içərisindəki o Rusiya yönümlü müxalifət onu, belə deyək, o pişiyin ağaca dırmaşdırır. Hər gün o daha ciddi gərginlərlə üzləşir, rastlaşır. Amma digər tərəfdən bir şey de demək lazımdır. Əslində, bu Paşinyan hakimiyyəti düzdür. Bəzi məsələlərdə müəyyən güzəştlər edib. Daha doğrusu, güzəştlər de etməyib. Prosto bir nəhayət doğru olanları, doğru olanları deməyə, belə deyək, sağlam fikir nümayiş etdirməyə başlayıb. Adam deyir ki, Azərbaycan dövlətinin ərazi bütövlüyünü tanıyıram. Görün, biz indi nə qədər dəhşətli bir düşmənlə, bir yaramaz bir işğalçı ilə üzrəyik ki, ərazi bütövlüyümüzü tanıyanda bunu təqdir sevinirik ki, nə yaxşı bunlar tanıdı bizi. Normalda bütün dünya tanıyır da. Bütün dünya bir-birinə ərazi bütövlüyünü tanıyır. Yəni bu beynəlxalq hüququn ən təməl prinsipidir. İndi görün biz bu vəhşilərlə hansı səviyyədə vəhşilərlə qonşu olmuşuq, hansı səviyyədə bir millətlə üzrəyik. Bu faciənin böyüklüyünü təsəvvür edin. Bunu etiraf edir. Amma açığı Paşinyanın fəaliyyətinə baxanda, davranışlarına baxanda bir heç də onun düzxətli bərabər sürətli bir fəaliyyətini də görmürük. O bir tədbirdə sülh müqaviləsinə yaxınlaşmaqdan danışır, digər tədbirdə uzaqlaşmaqdan danışır. Yəni adam da kifayət qədər ziddiyyətlidir. Və məncə bu ziddiyyətin arxasında nə durur? Yalnız müxalifətin təpkisi, Rusiyanın qorxusu deyil. Əslində bu ermənilərin gizli niyyətlərini ortaya qoyur. Yəni ermənilər hələ də deyək ki, revanş cəhdindədirlər. Hələ də düşünürlər ki, bir fürsət yaranar, onlar yenidən Azərbaycanı işğal edərlər. Sanki onlar Azərbaycan ərazilərini Azərbaycan ərazilərindən çıxmaqları ilə barışmırlar. Bu işğalları altından çıxmış o torpaqların azad olunmasını qəbullana bilmirlər. Bax, gerçəklik budur. Biz əslində bax, dünyaya bunu da deməliyik. Hər fürsətdə o düşməni ifşa etmək lazımdır ki, yəni bunlar sanki belə deyək, bir formada prosesi uzatmaq, müxtəlif bəhanələrlə bu razılaşmanın, sülh anlaşmasının, sərhədlərin müəyyənləşməsinin, kommunikasiyaların açılmasının bir növ ömrünü uzatmağa çalışırlar. Ki birdən vəziyyət dəyişər, heç bunlar bunu etməsinlər. Əslində etmək istəmirlər. Yəni, bu vəziyyətin dəyişməyən birinci amil, məsələn, Türkiyədə fərqli prezidentin seçilməsi düşüncəsi idi. O da olmadı və ümumiyyətlə, Türkiyədəki yeni hökumətin daha doğrusu köhnə rəhbərin qalması bu prosesi sürətləndirə bilərmi? Mən düşünürəm ki, yəqin ki, hökumət yeniləşəcək. Amma o Türkiyənin, ümumiyyətlə Türk dünyasının güclənməsini özünə prioritet seçən qüvvələrin o hakimiyyətə gəlməsi əslində əlbəttə Ermənistanın vəziyyətini bir qədər də ağırlaşdırır. Amma Ermənistanın vəziyyəti doğrudan da ağırdır. Çünki bir tərəfdən Rusiyanın diktəsi ilə durub oturur, bir tərəfdən Azərbaycanın Türkiyənin gücünü nəzərə almaq zorundadır. Bir yandan qərb dünyasında, qərb platformalarında özünü o beynəlxalq hüquqa sadiq, mədəni bir millət kimi göstərmək zorundadır. Əslində o vəhşi mahiyyətlərini onu gizlətmək istəyirlər. O işğalçı xislətlərini gizlətmək istəyirlər. Amma dünya da bəzən bunları diriyirdə divara deyir, yaxşı nə istəyirsən? Yaxşı, biz Azərbaycan tərəfindən tələb edirik, təzyiq edirik, məcbur edirik ki, sənin o 29.8 1000 kvadrat kilometri ərazi tanısın, hansı ki, o ərazi sənin deyil. Ruslar onu qanunsuz alıb Azərbaycana veriblər sənə. Yaxşı, biz Azərbaycanı buna məcbur edirik. Sən də Azərbaycanın ərazisini tanı.
Sən də Qarabağın Azərbaycan ərazisi olduğunu etiraf elə. İndi sözdə deyirlər, əməldə dediyim kimi orada terrorçu göndərirlər. Sözdə deyirlər, amma orada şu separatçı rejimi maliyyələşdirirlər, ora qaz verirlər, işıq verirlər, pul verirlər və s. Dəstək olurlar. Qısası bax, bilirsiniz, yəni sanki Ermənistan hakimiyyəti də, milləti də bir qarvaşa içindədir. Bilirsiniz, mahiyyətləri ilə əməlləri üst-üstə düşmür. Amma Paşinyan da Erdoğan'ı ilk təbrik edənlərdən olmuş deyəcəm. Aydın məsələdir ki, yəni bizim Türkiyə ilə münasibətlərimiz yaxşı olacaq, ümid edirəm ki, sərhədlər də açılacaq falan belə söhbətlər deyirdi. Görünür ki, bunlara nəfəs verən, dəstək verən İrana da beynəlxalq təzyiqlər var, Rusiyaya da təzyiqlər var, Fransa uzaqda, Amerika uzaqda. Ancaq əlaçıqarı Türkiyə ilə, Azərbaycanla münasibət quralar, yəni ki, yolda ora gedir. Yəni bu hakimiyyətin, çünki orada siz də etiraf eləmişdiniz ki, sorğu keçirmişdi, hamısı Qılıçdaroğlu demişdi. İndi təbii ki, burada Qarabağ müharibəsində Erdoğan rolunu da nəzərə alıb obyektiv cəhətdən belə yanaşa bilərlər. Amma Qılıçdaroğlu ona görə istəyirdilər ki, Erdoğan bizi qırdırdı. Tək o deyil, Səbu bəy. Tək o deyil, amma... Ümumiyyətlə, özür istəyirəm, yəni biz bilirik ki, ermənilər vəşdikləri var, haqsızlıqları var, yaramazlıqları var, amma axmaq deyirlər. Onlar əslində o, deyək ki, hansı blokun, hansı prioritetlərin olduğunu bilirdilər. Və bu bloklar hakimiyyətində deyək ki, Cumhur İttifaqı hakimiyyətində olarsa Ermənistana nə vəd edir, Millət İttifaqı hakimiyyətində gələrsə Ermənistan nə qazanır, bu şeyləri bunlar bilirlər. Yaxşı bilirlər. Çox yaxşı bilirlər. Ona görə də biz onlar kifayət qədər hiləgər bir millətdir və onların o beynəlxalq, belə deyək ki, o şəbəkənin uzantıları bugün Ermənistanda kifayət qədər təmsil olunur. Yəni, qısası nə baş verdiyini bilirlər. Bəli, mən sizlə tam razıyam ki, Rusiyanın və İranın regionda zəifləməsi, Azərbaycanın və Türkiyənin güclənməsi onları, bax, indi bu ziddiyyətli, belə tərəddüdlü bir vəziyyətə salıb. Yəni, onlar əslində normalda bugün hücum eləməlidirlər, Azərbaycanın ərazisini işğal etməlidirlər. Hətta görürsünüz ki, birinci Qarabağ savaşında nə deyirdilər onları, 42-ci savaşda? İnsanların, bunların o mahiyyəti, o millətin mahiyyəti ortaya çıxır. Deyir ki, ruslar gəlib burada bizim əvəzimizdən vuruşmalıdır. Qoy 50 min, 100 min rus qırılsın. Yəni, rus kimdir ki? Bu ermənilər o qədər ali bir millətdir ki, rus gəlib onun əvəzindən vuruşmalıdır. Hətta 100 min qırılsa belə bir şey olmaz. Amma birdən erməni ölməməlidir. Bu qədər xəstə təxəyyülü, özünə vurğun bir millətdir. Bax, bizim qarşımızda duranır. Ona görə də belə sadəcə indi məğlub olublar, hə, qorxu var, xof var. Amma içlərində o fırtına da var. Bir yandan Paşinyan nədə ittiham edirlər? Sən Qarabağın Azərbaycan ərazisi olduğunu niyə deyirsən? Çox qəribədir. Bunu bütün dünya deyir, amma bunlar qəbul etmirlər. Paşinyana bugünlər yeganə, deyək ki, bugünlər ən çox ona görə sıxırlar, tənqid edirlər ki, sən Azərbaycan ərazisi bütövünü tanımsın. Sən Qarabağın Azərbaycan ərazisi olduğunu tanımsın. Bu isə o deməkdir ki, bunun tərcüməsi odur. Əslində Paşinyan xilas eləyir, deyək olar. Bilirsiniz, o başqa məsələdir, amma Səbu bəy, erməni cəmiyyətini, erməni dövlətini düzgün oxumaq lazımdır və onları müdafiə edən o haqsız güclərin gözünə soxmaq lazımdır ki, bunun tərcüməsi bilirsiniz nədir? Bu o deməkdir ki, bunlar nə danışsalar da, gerçəkdə Azərbaycanın ərazi bölünü tanımırlar. Bunlar gerçəkdə yenə Qarabağı işğal etmək fikrindədirlər. Yenə də Qarabağı Azərbaycana vermək fikirləri yoxdur. Bax, budur. Biz əslində bu gerçəkliyi deməliyik. Və bugün Qarabağdakı o silahlı qüvvələrin olması, separatçı rejimin olması, Azərbaycanla görüşə gəlməməsi, bütün bunlar hamısı onu deyir. Yəni, dünya üzünü çevirib bizdən deyir ki, gedin barışın anlaşın. Amma həmin dünyaya demək lazımdır ki, mən barışa da gedirəm, razılaşmır. Bu razılaşmır məndən. Qarabağ münaqişəsinin səbəbkarı Azərbaycan deyil. Erməni separatizmidir, erməni faşizmidir. Yəni, bəla onlardır. Qısası, bax, onu demək istəyirəm ki, bəli, Türkiyənin güclənməsi, Türkiyədəki seçkilərin dəyəkib nəticəsi əslində bizim mövqeyimizi gücləndirir, erməniləri bir qədər də çətinə salır, çıxmaza salır, amma bununla belə onlar dayanmaq, durmaq fikrində deyirlər. Ona görə də biz güclənmək barədə düşünməliyik. Biz Azərbaycanın hərbi siyasi gücünün artırılması, diplomatik danışıqlar olsun. Amma mütləq biz müharibədə bir şey gördük ki, nə qədər Avropa bizi dəstəkləsə də, nə qədər Fransa nə bilmək inəsə də, Rusiya neytral qalsa da, hər halda gəlib heç bir Azərbaycana kömək etmədi. Türkiyə gəldi kömək elədi. İndi İsrail gəldi kömək elədi. Yəni biz artıq bir gerçək dostlarla, gerçək müttəfiqlərlə və Azərbaycan xalqı getdi vuruşdu. Bax, bu gerçək müttəfiqlərlə bağlı siyasətimizdə bəzi küncəlləmələr eləməliyik. Əli bəy, ümumiyyətlə, bu Türkiyədə yeni hakimiyyətin əksər nazirlərdə deputat kimi göndərdi, millət vəkil kimi. Onlar da yeniləncək, yəqin gənclər gələcək. Ümumiyyətlə, vizyonunu necə görürsünüz, necə olacaq? Xüsusən də sizi də, mən də ən çox
narahat eləyən, ilgiləndirən Türk Dövlətləri Təşkilatıdır. Bax, bu istiqamətdə Erdoğan qısa müddətdə nəsə eləyəcəyi kimi bir anons görünür. Məncə sanki nələrsə yarımçıq qalmışdı, seçkin gözləyirdi və çox sürətli nələrsə olacaq. Nə ola bilər, nə tövbə verə bilər? Təşəkkür edirəm, Səbub bəy, bu sual çox yaxşı sualdır olduqca. Biz bir şeyi etiraf eləməliyik. Türkiyə Anadolu Türklərinin dövləti olsa da, hüquqi olaraq, əslində biz hamımız Türkiyəni öz dövlətimiz sayırıq. Dünyadakı bütün türklər hər zaman Türkiyə özlərinin bir başkəndi kimi baxıbdır. Bəli, o bir xilaskar kimi baxıbdır, abisi kimi baxıbdır. Yəni bu türk dövlətlərinin içərisində ən güclüsü, ən öndə gedəni, Sovetə bulaşmayan, ən belə deyək də, hə, az asimilasiya olunan və yaxud da yəni bütün zamanlarda o döyüşə bilən, müstəmləkə çevrilməyən, yəni müstəmləkə asılılığına düşməyən Türkiyədir. Türkiyə Cumhuriyyəti. Ona görə yəni biz hər zaman Sovet dövründə də, sonrakı dövrlərdə, indinin özündə də Türkiyə bir xilaskarımız kimi baxırıq. Böyük himayə və öz dövlətimiz kimi baxırıq qısası. Ona görə də bəli biz bəzən o etik sərhədləri də keçirik, siyasi sərhədləri də keçirik. İndi formal olaraq deyir ola bir Türkiyə vətəndaşı deyirik. Türkiyə Cumhuriyyəti hansı qərarları verəcək, hökumət necə formalaşacaq? Belə götürəndə bu Türkiyə insan Türkiyə vətəndaşlarının deyək ki, alanıdır. Onların daha çox hüquqları çatır ki, bu məsələləri qoysun. Amma bir türk olaraq bizim hər birimizin haqqımız var ki, Türkiyə Cumhuriyyətindən umduqlarımızı deyək, dilə gətirək. Yəni mən düşünürəm ki, bəli, əslində bu yeni bir dönəm başladı. Bu seçkidən sonra indiki Türkiyə hökuməti yeniləşməlidir, gəncləşməlidir. Xüsusilə bax Sinan Oğanın Cumhur İttifaqı ilə əməkdaşlıq etməsi, Sinan Oğanın da belə deyək o kabineti dəstəkləməsi çox yaxşıdır. Mən düşünürəm ki, onun simasında əslində yeni Türkiyə hökumətinə, qurulacaq yeni Türkiyə hökumətinə kifayət qədər intellektual, ağıllı, gənc, perspektivli və açıq vizyonu olan insanların, siyasətçilərin bir növ gəlməsi imkanı yaranıb. Məsələn, o çıxışın birində də dedi, elə Erdoğan da təsdiqlədi, Fövqəladə Hallar Naziri kimi bir nazir, nazirin yaranması, dərhal qəbul edilir, yeni ideyalar deyib ki, hansısa strukturların birləşdirilməsi, ayrılması bəyənilib. Hətta seski 2-ci mayın 28 axşam da xatırlayırsa, balkon çıxışı deyək, ondan öncə Baxçalı da digərlər də Sinan Oğan da hamısı əvvəlcə bir müşavirədə oldular. Sonra hamısı bir yerdə meydana çıxdılar. Erdoğan çıxış elədi. Hamısı bir əllərini qaldırdı. Orada artıq məsələlər müzakirə olundu. Çox yaxşı ideyalar verdiyi söylənir Sinan Oğanın. Və iyunun 3-də 2 gün sonra and içmən mərasimidir. Maraqlı bir şey də var ki, ora Zelenski də gələcək, Putin də gələcək. Hər halda belə rəsmi informasiya var. Aynen. Orada onları görüşdürə bilərlərmi? Yoxsa Putin sıxışdırmaz özünə? Səbəbə bilmirəm düz onların görüşü alınacaq, alınmayacaq. Açıqı mən onu real görmürəm. Çünki Ukrayna-Rusiya ziddiyyətləri o qədər dərinə gedib ki, hətta bəlkə bu ziddiyyətlər bu qədər dərinləşməmiş belə Türkiyə dəfələrlə təşəbbüs elədi, cəhd elədi. Alınmadı çünki bu görüşü açıq istəməyən böyük güclər də var, digər güclər də var. Heç də dünya Rusiya ilə bugün Ukraynanın barışmasını istəmir. Əksinə Ukraynanın güclənməsini və Ukraynanın əli ilə Rusiyanın dağıdılmasını istəyir. Əslində bu bizim də maraqlarımıza cavab verir. Qısası yəni kifayət qədər böyük güclər, o küləsəl güclər də mən düşünmürəm ki, Putinlə Zelenskinin bir araya gəlməsinə razı olsunlar. Eyni zamanda indi vaxtı ilə xatırlayırıq, Zelenskinin özündə şərtləri var idi görüş üçün. Müəyyən məsələlər qoymuşdu, şərtlər qoymuşdu. Açıq indi Rusiyanın da törətdiyi əməllər, şər əməllər indi hətta Kiyevin özünü belə deyək ki, bu raketlərlə vurdu. 10 İskəndər raket atdı. Burada uşaqlar, hətta bugün özü belə 2 dənə uşaq orada öldürülübdü və s. Yəni baxmayaraq ki, bugün uşaqların hüquqlarını müdafiə göründü və s. Qısası, yəni Rusiya ilə Ukrayna arasında ziddiyyətlər çox dərindir. Ona görə də mən bu görüşün reallaşmasını o qədər də real görmürəm. Amma bəli, Türk hökumətindən nə gözləyirəm? Əlbəttə, düşünürəm ki, hökumət yeniləşməlidir, gəncləşməlidir, bu çox vacibdir. Ümumiyyətlə, hakimiyyətin ötürülməsi, hakimiyyətdə varislik prinsipinin qorunması çox doğrudur və nəhayət Türk dövlətlərində də bu məsələ nəzərə alınmalıdır. Əlbəttə, yəqin ki, burada elə öncülüyü də Türkiyə eləyəcəkdir və sonradan digər Türk respublikaları, digər Türk dövlətləri də, o cümlədən Azərbaycan da nəhayət
bu prinsipi əməl etməlidir və hakimiyyətin daim gənclənməsi, yenilənməsi, ötürülməsi, varislik prinsipinin qorunması və s. ki, məsələlər, prinsiplər gözlənilməlidir. Burada mən əhəmiyyətli nə hesab edirəm? İndi orada səhv etməsə fövqəladə hallarına məşğul olan bir nazirliyin yaranmasından söhbət gedirdi. Eyni zamanda bu zəlzələ bölgəsində baş vermiş hadisələrlə bağlı da bu məsələlər, problemlər var. Qaçqınlarla bağlı hansısa bir qurumun yaradılması gündəmdə var idi. Düşünürəm ki, yəqin ki, indi Türkiyə hökuməti doğru bildiyi bu qərarları, bu təklifləri nəzərə alacaq. Amma məsələn, mən çox istəyərdim ki, Türk dövlətləri ilə işləyəcək, əlaqələri, koordinasiya münasibətləri də ki, inkişaf elətdirəcək, əlaqələri koordinasiya edəcək bir qurumun yaranmasını çox istəyərdim. Gözəl olar əslində. Və əslində bunun yaranması... Nazirlik kimi indilik bilmirəm. Bəli, amma... indi bir nazirlik kimi yaransın, bir qurum kimi yaransın, komitə kimi yaransın. Hər halda mən çox istəyərdim ki, bu Türk dövlətləri ilə əlaqələri bilsiniz. Belə deyək də, hansısa tədbirlərdən tədbirlərə sanki biz yaxınlaşırıq, birləşirik, sonra toplantı olmayanda artıq sanki bu proseslər dayanır. Amma artıq bunun institusional bir mexanizmləri qurulmalıdır. Bəli, işlək mexanizm olmalıdır. Artıq Türkiyədə elə bir qurum yaranmalıdır ki, nazirlik yaranmalıdır ki, digər Türk respublikalarının yaxınlaşması, koordinasiyası, ortaq dilin, ortaq mədəniyyətin, nə bilim, və s. kimi deyək ki, hətta Türk Dövlətləri Birliyinin özünün belə formalaşması prosesini başlatsın. Açığı Azərbaycanın da buna ehtiyacı var. Xüsusilə də mən bir şey deyim ki, bax, Türk Dövlətlərinin arasında müəyyən əlaqələr var. Türkiyə Cümhuriyyəti də, Azərbaycanda, digər Türk Respublikalarda açığı bu məsələdə belə deyək, çalışırlar. İndi beynəlxalq şərtlərin imkan verdiyi səviyyədə müəyyən işlər görülür. Amma mən düşünürəm ki, bu prosesdə Türk milləti özü iştirak etmir. Bax, ən ciddi nöqsanlardan biri budur. Dövlətlər çalışır. Dövlətlərin, dövlət başçılarının bir dostluğu var, əməkdaşlığı var, yaxınlığı var. Amma bu millətin qaynayıb qarışması, bəli, artıq aşağıların qaynayıb qarışmasının mexanizmini tapmaq lazımdır. Ona görə, bax, Türk dövlətləri ilə əlaqələrin, koordinasiyanın, fəaliyyətin koordinasiya olunması üçün bir təqiq qurumun yaranması həm də ona görə lazımdır ki, artıq bu millətlərin qaynayıb qarışması olsun. Yox, mədəniyyət sferasında mədəni tədbirlərdə yavaş-yavaş görürük. Novruzda, digər tədbirlərdə, Şuşada biz görürük, müxtəlif Türk Respublikalarından gələnlər iştirak edir. Amma o da yenə də dəvətlə. Bilirsiniz, yəni, bunlar kampaniyalardır. Sən bu bəy, kampaniya üzərindən millət bütövləşmir. Bunların faydası var. Amma bu yalnız hansısa bir tədbirdə, hansısa bir bayramda 5 nəfər getdi orada çaldı, oynadı. Bundan millət qaynayıb qarışmadı ki. Bu olmur. Yəni bax, biz 100 il bundan qabaq Türkistan, Anadolu, Qafqaz türkləri eyni dildə danışırdıq. Güney Azərbaycan eyni dildə birimizi başa düşürdük. Amma indi görün nə qədər fərqlilik yaranıbdır. Bu gün deyək ki, belə də şərt olaraq deyək də, Özbəkistanda yaşayan türkləri, Yaxtı qəzasında yaşayan türkləri başa düşmək üçün gərək çox diqqətlə qulaq asılsan. Təkrar. Bax, bunun üçün artıq real işlər görülməlidir. Real, bax, dilin, ortaq dilin yerindən yaranması üçün artıq oturub müəyyən o elmi qurumlar, dil qurumları işləməlidir. Ortaq əlifbanın olması üçün işləməlidir. Mən bir şey deyim ki, biz onu hər zaman deyirdik. Əslində, mən düşünürəm ki, bu istiqamətdə də artıq gerçək düşünmək lazımdır. Çünki dünyada risklər, təhlükələr azalmayıb. Əksinə, günü gündən artır. Türk dövlətlərinin konfederasiyası üzərində düşünmək lazımdır əslində. Bax, elə sahələr var ki, bizim məsələn, deyək ki, ordu ilə bağlı. Orada bir ortaq fəaliyyətimiz artıq qurula bilər. Dillə bağlı, nə bilim, mədəniyyətlə bağlı, pulla bağlı, müəyyən istiqamətlər üzrə artıq, belə deyək də, o konfederal dövlət bilirsiniz də, dövlətin bir çox sahələri müstəqildir, amma konkret 1-2-3 istiqamətdə fəaliyyət müştərəkdir. Birgə fəaliyyət başlayır. Sənə yəni, müdafiə məsələlərində? Müdafiə məsələləri, maliyyə ilə bağlı məsələlər. İqtisadiyyatla bağlı məsələlər, yəni mədəniyyətlə o millətin təhsillə bağlı məsələ, bizim açığı etiraf eləməliyik. Bugün təhsil sistemimiz çox rəngarəng sistemlər üzərində qurulub. Məsələn, biz deyək ki, Baloniya sisteminə qoşulmuşuq. Türkiyədə bir başqa sistemdir. Türkistanda tamam başqa bir sistemdir. Vahid valyuta məsələsinə qədər gəlmək olar. Mütləq təhsil sistemimizi bir ortaq bir şeyə gətirməli. Yəni, bunun üçün dediyim kimi artıq hansısa bir toplantıdan toplantıya nələrsə eləmək yetərli deyil. Gündəlik işlər görülməlidir. Artıq vahid təhsil proqramı hazırlanmalıdır. Bunun üçün də siz demiş qurumlar yaranmalıdır. Mən həmişə arzulayırdım, bir də görsən bir kinoya, filmə baxırdın, yazır ki, məsələn, Avstraliya, Fransa, Kanadanın istehsalı. Nə bilim, İtaliya, Almaniya, Norveç
Birgə məhsəsinin istehsalı. Bəli. Niyə də olmasın? Məsələn, Qazaxıstan, Türkmənistan, Azərbaycan istehsalı olan bir dənə tarixi film. Yaxud da Qırğızistan, Özbəkistan, Türkiyə istehsalı olan film. Bu çox gözəl olar. Yəqin ki, birinci mədəniyyətdə məncə. Mən həm də sahəm olduğuna görə mən belə düşünürəm ki, birinci mədəniyyətlər insanları birləşdirir. Mədəniyyət çox gözəl. Mən üzr istəyirəm. İdmandan da üst, daha çox təbliğat edeyim. Məsələn, bir film. Bir film elə çəkilir. Qazaxıstan Tomris filmi bütün dünyada, bütün dillərdə var. Azərbaycan Türkiyəsindən başqa. Bütün dillərdə verilir. Məşhurdur. Çox məşhurdur və adam qürur duyur. Tomrisimizi biz orada görürük. Niyə də bizdə Səbu olmasın? Bəy, bax, biz Türkiyənin seçki böyük bir, ağır bir seçki prosesində girdiyini və çıxdığını gördük. Bu seçki prosesini bütün dünya izlədi. Və mən açıqca dedim ki, Türkiyə bu prosesdən uzaq çıxdı. Türkiyə əslində dünya bir seçki mədəniyyəti nümayiş elətdirdi. Nədən həmin seçki mədəniyyət Azərbaycana gəlməsin? Türkistana getməsin, nə vaxta qədər o bədxalqlarımız deyəcək ki, bu avtoritar rejimlər, nə bilim demokratik olmayan Türk cümhuriyyətləri bir yerdə olsa nə faydası var filan filan. Yəni bu nöqsanlar təbii ki. Yox, gerçək bəzən deyir ki, dostlar, nöqsanları deyirlər. O yaltaqlar ya tərifləyər, yalan danışar, zərərli şeylər deyir. Amma mən düşünürəm ki, bu gün elə nümunələr var ki, Türkiyədən biz onu götürməliyik. Elə şey var ki, Azərbaycanda var. Elə məsələlər var ki, Türkistanda var. Məsələn, deyiriz, ortaq film, çox gözəl. Amma mən düşünürəm ki, nədən ortaq məsələlərimiz olmasın? Nədən biz ortaq bir dəyək ki, bir iqtisadiyyatımızı qurmayaq? Nədən bizim vətəndaşlarımız sonsuza qədər gedib Rusiyada yaşamalıdır, işləməlidir? Nə bilim, dünyanın dört bir yanına dağılmalıdır? Niyə biz burada normal iş yerləri qurmayaq? Sərvətimiz var, iqtisadiyyatımızı bəli. Elə, axı, əslində bu insan resursları dünyada ən böyük, ən qiymətli resurs insan resursudur. Və təsəvvür edin ki, bu illəri biz, bu il yoxdur, ümumiyyətlə deyək, minlərlə bizim gəncimiz, oxumuş, hazırlıqlı tələbələrimiz, gənclərimiz axır gedir Avropaya, Amerika. Ölkəni tərk edir. Nədən? Çünki onlar burada iş yerləri tapmırlar, özlərinə perspektiv görmürlər və s. Və biz bu insanlarımızı itiririk. Bu sərvətdir. Hansı ki, o insanlar qalar ölkəni gücləndirər. Burada iqtisadiyyat yaradarlar, burada müəssisələr qurarlar, bura yeni texnologiyalar gətirərlər, kreativ ideyalar verərlər. Bayaq dedim, nədən bizim bir 3 deyil, 5 dənə, 10 dənə beyin mərkəzimiz olmasın? O qədər maraqlı ideyalar, təkliflər, projelər ortaya qoymaq olar ki, bu projelərin, bu layihələrin gerçəkləşməsi bu ölkəyə, Türk millətinə, bütövlükdə dövlətimizə milyardlarla xeyir gətirə bilər, qazanç gətirə bilər. Və bu şeylər etmək lazımdır. Yalnız 3-5 nəfərlə olmur bu şeylər. Deyir o, bir baş ağıllıdır, iki baş daha ağıllıdır. Əslində bu ölkənin o intellektual potensialı nəhayət bu siyasi müstəviyyə gəlməlidir, iqtisadi müstəviyyə gəlməlidir. Özdə var, olmamış deyil. Bəli. Çox sağ olun Əli bəy, çox maraqlı frazalara toxundunuz, informativ oldu doğrudan da söhbətiniz. Belə dəyərli dostlar, bir verilişi də başa çatdırdıq. Qonağımız Demokratik Dəyişim Partiyasının sədri Əli Mustafa idi. Siz də baxın, paylaşın, təbliğ edin ki, əvvəl Zeynalı demişkən, vaxtınız və vaxtımız hədər getməsin. Sağ olun, salamat qalın.